Bir körpə uşağın ad gününə hədiyyələr yığmaq istəyirəm və bunun haqqında sizə məlumat vermək istəyirəm. Bunları mən bu günləri almışam sifarişlərin içində. Sifarişlərin içində ən maraqlısı saatdır. Saatın artikulu 11708-dir, divar saatıdır. Makvin şəkillidir. Bir ədəd batareyka ilə işləyir. Görürsünüz, batareykanı özünüz taxacaqsınız. Və saatı karobkasında qoyacağım. Və səbətə yığmaq istədiklərim bunlardır. Görürsünüz, uşaqlar üçün qablarını yumağa vasitə. Donfa Birlik Almanya istehsalıdır. 11517. Səbətimiz də hazırdır. Mən yığım səbətə və sizə göstərim. Daha sonra kondisioner diləbiliyə, paltar yuyanda kondisioner uşaqların paltarını yumşaltmaq üçün 11516. Bunu da səbətimizə əlavə edirik. Daha sonra səbətə əlavə edirəm. Uşaq paltalarını yumaq üçün balaca paraşok, fosfatsızdır. Paltarları yuduqda allergiya vermir uşaqda, körpə uşaqların da paltarlarını yumaq olar. Görürsünüz, üstündə də var. Almanya istehsalıdır. Daha sonra səbətimizə biz əlavə edirik. Uşaqlar üçün şampun balizam ikisi birində Techno Kids. Artikul 2354 3 plus, gördünüz? 3 plus, yəni 3 yaşdan yuxarı. Daha sonra əlavə edirik Texnokids-dən 3 plus fabrikin sulu sabını. Artikulu 2356. Hamısını yığaq, sonra baxaq səbətimizə. Və əlavə edirik diş pastası 6 plus 2359. Mən bunu əlavə eləməyəcəm, çünki uşağın 3 yaşı var. Əlavə edirik 3 plus alma dadlı artikulu 2358. Aha, daha sonra əlavə edirik. Bu da 3 plusdur. Uşaqlar üçün Texnokids pena dilə vanna, vanna köpüyüdür. Uşaqlar xoşlayır vannada köpüklənib içməyi və 2357 artikulludur. Bunun da çəkisi 200 millidir. Bunları qəşək-qəşək düzəlib burada. Qəşək görsənsin. Düz. Və əlavə edirik bu sabunu. Bu da Texnokids seriyasındandır. Hamısı bir yerdə. Görürsünüz, çistati, darovia, stila. Uşaqlar üçün maşın figurlu sabundur. Və artikluna baxaq bunu. Artiklu burada olmalı deyilsin. 24-48. Bu da sabunu da burasına əlavə edək. Və səbətimizin axırda şəklini çəkəcəm isə. Bu isə uşaqlar üçün diş şotkasıdır. Bunun da artikulu 11481. Deməli, səbətimizə saat yerləşmir, amma saatı da uşaq üçün almışıq. Səbətimiz belə oldu, gözəl, görürsünüz. Bəzəmişik səbəti və bu saatı da orada əlavə edəcəyik. Bu saatı da sizə hədiyə verəcəyik. Xeyirli olsun.